Bahçede hamile kadın, COVID-19 infeksiyasından dünyasını değiştirdi. Kafkaz İnfo'ya istinadən haber veririk ki, bu barədə mərumun yaxınları sosial şəbəkədə məlumat paylaşıb. Bildirilib ki, doğuşdan sonra Tibb Universitetinin Tədris Cərrahiyyə Klinikasında müalicəsi davam etdirilən qadın 10 günlük komadan sonra ayılmayıb. Azərbaycan Tibb Universitetinin mətbuat xidmətinin rəhbəri Güneyl Aslanova məsələ ilə bağlı Kafkaz İnfo'ya açıqlamasında bildirib ki, ananın vəziyyəti get-gedə ağırlaşdığına görə körpəni xilas etmək üçün təcili qeysəriyyə əməliyyatı olundu. Ana çox ağır COVID-lə xəstə idi. Hazırda körpənin vəziyyəti ilk günlərdə kimi çox ağırdır. Bətində ananın vəziyyəti ilə bağlı oksigen azlığı keçirib. Bu səbəbdən baş beyində ciddi zədələnmələr var. Müayinələrdə beyində qanama, beynin kemik zədələnməsi aşkarlanıb. İlk andan körpə ağciyərlərin süni tənəffüs cihazına bağlıdır. Hələ ki, cihazdan ayırmaq mümkün deyil. Bununla yanaşı, vaxtından erkən doğulmanın əlamətləri vəziyyətini daha da ağırlaşdırır. Uşaqdan götürülmüş COVID-19 testi negativdir. Sonraki vəziyyəti ilə bağlı proqnoz vermək mümkün deyil. Körpəni hər an itirə bilərik. Qeyd edək ki, COVID-19'dan dünyasını dəyişən qadının bir az yaşlı kızı da var.